Nazirlər Kabineti dövlət qeydiyyatına alınmış dərman vasitələrinin qiymətlərinin tənzimlənməsi və həmin qiymətlərə nəzarətin həyata keçirilməsi qaydasının təsdiq edilməsi haqqında 3 iyun 2015-ci il tarixli qərarında dəyişiklik edib. Bununla bağlı Baş nazir Əli Əsədov yeni qərar imzalayıb. Qərara əsasən bundan sonra Səhiyyə Nazirliyi dərman vasitələrinin dövlət reyestrinin məlumatlarındakı dəyişiklikləri, yenidən dövlət qeydiyyatına alınması, istehsalçının dəyişməsi, istehsal ölkəsinin dəyişməsi, yeni qablaşdırma miqdarı haqqında məlumatları ayda bir dəfə elektron formada Tarif Şurasının katibliyinə təqdim edəcək. Bu qərarda dəyişiklik ölkə prezidentinin 6 oktyabr 2023-cü il tarixli fərmanı ilə təsdiq edilmiş icra hakimiyyəti orqanlarının normativ hüquq aktlarının layihələrinin hazırlanması, razılaşdırılması, qəbul edilməsi və dərc edilməsi qaydası haqqında əsasnaməyə uyğun edilə bilər.